Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabirliyində Dövlət Məşğulluq Agentliyinin təşkilatçılığı, Azərbaycan Respublikası Gənclər Fondu və Azərbaycan Tələbə Gənclər Təşkilatları İttifaqının tərəfdaşlığı ilə irəliləyiş layihəsinə start verilib. Baku Veysin məlumatına görə, layihənin məqsədi ölkədə fəaliyyət göstərən şirkət və təşkilatlarda beynəlxalq normalara uyğunlaşan təcrübə proqramları formalaşdırmaq və yüksək potensiallı gənclərin kariyerə bacarıqlarını inkişaf etdirmək üçün həmin təcrübə proqramlarında iştirakını təmin etməkdir. Layihə çərçivəsində 1500 ailə və ya orta ixtisas təhsilini bitirən 29 yaşadək işsiz gənc təlimlərdə və təcrübə proqramlarında iştirak etmək imkanı qazanacaq. Onlara əmək bazarının tələbləri, düzgün CV, rezyumi hazırlanması, müsahibəyə hazırlıq, natiqlik və təqdimat bacarıqları, şəxsi brending, istək və rəsmi email məktubların yazılması, tənqidi düşüncə və problemlərin yaradıcı həlli, vaxtın idarə edilməsi, liderlik və komanda işi, ünsiyyət bacarıqları və böhran idarə etməsi və sair mövzularda təlimlər keçiriləcək. Təlimləri uğurla bitirən gənclər daha sonra şirkətlərdə 2 aylık təcrübə proqramlarında iştirak edəcəklər. Layihədə iştirak etmək istəyən işsizlər bizim vasitəmizlə müraciət edə bilərlər.